Ləzzətli çalıram. Toy saat 2-dir. Toy gedir. Bir də gördüm bir əl dəydi buradan beləmə. Belə baxdım, gördüm cavan oğlandı. Dedi, Əslan müəllim, nə lazımdır gətirək bura? Nə lazımdır? Axı çala-çala danışmaq mümkün deyil. Dedim sağ ol, Allah canını sağ eləsin. Gəl başladım çalmağa. 3 dəqiqə çəkmədi, gəl gördüm bir də əl dəydi. Gəl belə baxdım, gördüm bu. Əslan müəllim, nə lazımdır gətirək? Dedim, "A, sağ ol da qardaş, qoy qarmamı çalım deyə. Bu getdi. Üçüncü dəfə gəl gördüm əl dəydi. Belə baxdım, deyək, Əslan müəllim, nə lazımdır? Baxdım ma belənçi. Dedim, biraz kisel tapa bilərsən nə üçün? Dedi nə? Dedim kisel. Dedi mən gözlərim üstə. Bu getdi. A, saat 3-dür, 4-ə işləyir, toy gedir. Toy əs gəldi mənə, Əslan müəllim, bizim əmioğlun sən hara göndərmisən, tapa bilmirik. Dedim, biraz kisel lazımdır. O demişəm. Dedi, burada kisel olar. Dedim, bəs qoymurdu da mənə çalmağa da, nə qayrım mən. Dedi, ala yoxdur, gəlməyim. Ala, indi başladım mən də nigaran qalmağa. Bu maskretlə girib axı. Kefli, gedər hadisə olar. Əşi, kisel nə tər oldu bu? Səhər 6-da toy qurtardıq, yoxdur bu. Zaptır kəririk, bir də gördüm masketlə gəlib, toz torpağın içərisində 2 dəqiqə göz bençi işıldayır. Masketlə. Gəldi. Hə, gəldi Cəslan müəllim. Sənin üçün səndən xəcalətli qaldım. Trez, Oryad, nə bankə, bütün ərkim çatan dostları getdim gecə ilə. Tapa bilmədim, xəcalətli qaldım. Dedim, xəcalətli düşmanın olsun. Hələ tapmış kimi varsan. Mən də toyu çaldım.